Moskvada Rusiya Dövlət Kitabxanasının Paşkov evində Dövlətlər Arası Birliyin Ulduzları mükafatının təqdimat mərasimi keçirildi. Heydər Əliyev Fondunun prezidenti, UNESCO və SESCO-nun xoş məramlı səfiri Mehriban Əliyevaya humanitar sahədə fəaliyyətinə görə Birliyin Ulduzları Dövlətlər Arası mükafatı təqdim olundu. Rusiya Milli Filarmoniyasının bədii rəhbəri və baş dirijoru, SSRİ xalq artisti Vladimir Spivakovun rəhbərliyi altında ilk öncə musiqi sədaları altında qonaqlar MDB dövlətlərindən hazırlanmış video roliki seyr etdilər. Mərasimi açıq elan edən Rusiya Dövlət Dumasının sədri Sergey Narışkin qonaqları salamlayaraq MDB dövlətləri arasında humanitar əməkdaşlığın əhəmiyyətini qeyd etdi. Müstəqil dövlətlər birliyində humanitar və mədəniyyətlər arası əməkdaşlığın inkişaf etdirilməsi çox vacibdir. Çünki bizim birgə tariximiz və mədəniyyətimiz var. Biz mədəniyyətimizi, əlaqələrimizi inkişaf etdirərək digər sahələrdə, iqtisadi, siyasi sahələrdə də kömək edə bilərik. Bugün təltif olunacaq hər bir insan mədəniyyətlər arası dialoqa böyük töhfə vermiş insanlardır. Bu şəxslərin sayəsində ölkələrimiz arasında humanitar əlaqələr inkişaf edir və bizim inteqrasiyamız daha da aktivləşir və irəliyə doğru istiqamət alır. Laureatlara mükafatlar təqdim edən Sergey Narışkin ilk öncə mükafatlandırılanların humanitar sahəyə verdiyi töhfələri qeyd etdi. Və səhnəyə Azərbaycanın birinci xanımı Mehriban Əliyevanı dəvət etdi. Mükafata layiq görülən UNESCO və ISESCO-nun xoş məramlı səfiri Mehriban Əliyeva ona göstərilən bu diqqətin Azərbaycanın müxtəlif sahələrdə qazandığı uğurlara verilən diqqət və hörmət kimi qəbul etdiyini söylədi. Mənə təqdim olunan bu mükafatı müasir Azərbaycanın müxtəlif sahələr üzrə əldə etdiyi nailiyyətlərinə ayrılan diqqət kimi qiymətləndirirəm. Biz humanitar əməkdaşlıq və dialoqa dəstək verməyə hazır olduğumuzu hər zaman bəyan etmişik. Hazırda ölkəmiz və Bakı şəhəri mədəniyyətlər arası dialoqun mərkəzlərindən birinə çevrilib. Buna misal kimi Bakıda hər il müxtəlif mövzulara həsr olmuş beynəlxalq konfransların keçirilməsini göstərmək olar. Ötən il Bakıda keçirilmiş 1-ci Rusiya-Azərbaycan Humanitar Forumu hər il keçirilən beynəlxalq foruma çevrilib. Fikrimcə yaranmış problemləri aradan qaldırmaq yalnız ümumbəşəri dəyərlərə əsaslanmaqla mümkün olar. Tədbirin gedişində daha sonra MDB məkanında humanitar əlaqələrə verdiyi töhfələrə görə fərqlənən digər laureatlara mükafatlar təqdim olundu. Rusiyanın tanınmış kardioloqu Leo Bokeria da mükafatlandırılanlar sırasında oldu. Azərbaycan-Rusiya Federasiyasındakı səfiri Polad Bülbüloğlu, Rusiya Prezidentinin köməkçisi Cahan Paliyeva, Rusiya Prezidentinin mədəni əlaqələr üzrə xüsusi nümayəndəsi Mikhail Shvudkoy, MDB-nin icra katibi Sergey Lebedev də mərasimdə çıxışlarında bu tədbirin əhəmiyyətinə toxundular və MDB dövlətləri arasında əlaqələrin inkişafına böyük töhfə verəcəyini söylədilər. Nəzərinizə çatdıraq ki, Birlik Ulduzları Mükafatı Humanitar Əməkdaşlıq Şurası və Beynəlxalq Humanitar Əməkdaşlıq Fondu tərəfindən təsis edilir. Mükafat isə laureat fəxri nişanından, diplom və 2 milyon rubl məbləğində pul mükafatından ibarətdir. Qeyd edək ki, mərasimdə Rusiya Dövlət Dumasının sədri Sergey Narışkin, Azərbaycanın birinci xanımı Mehriban Əliyeva, baş nazirin birinci müavini Yaqub Eyyubov, Azərbaycan-Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu, Moskva Dövlət Universitetinin rektoru Viktor Sadovniçi və MDB ölkələrin nüfuzlu və vəzifəli şəxsləri iştirak etdilər. İqbal Rüstəmov, Sərxan Sadiqi, İntiraz Moskva.